Günün ən ağır xəbəri Suraxanından gəldi. Fövqəladə Hallar Nazirliyinə bağlı qapı arxasında iki nəfərin qalması ilə bağlı məlumat daxil olub. Ünvanına gələrək mənzilin qapısını açan xilasedicilər dəhşətli mənzərə ilə qarşılaşıblar. Qətlə yetirilmiş ana ilə qızının meydi tapılıb. Hadisə yerində əməkdaşımız Hürü Əliyev olub. Bakıda dəhşətli qətl hadisəsi baş verib. Ana və qızını elə öz evində qətlə yetiriblər. Hadisə Suraxanı rayonu Yeni Günəşli D massivində baş verib. Biz isə hadisə baş verən mənzildəyik. Ana və qızının qətlə yetirilməsi qonşuların binadan qaz qoxusunu hiss etməsindən sonra aşkarlanıb. Belə ki, qonşular qaz iyi gələn mənzilin qapısını döysələr də açan olmayıb. Bundan sonra narahat olan qonşular Fövqəladə Hallar Nazirliyinə məlumat veriblər. Daha sonra əraziyə gələn Fövqəladə Hallar Nazirliyinin əməkdaşları qapını xüsusi alətlərlə açıblar. Hər şey bundan sonra aydın olub. Mənzildə 85 yaşlı Esmira Cəfərova və onun 61 yaşlı qızı Tamella Cəfərovanın meydini aşkar ediblər. Məlum olub ki, hər iki şəxs çoxsaylı bıçaq xəsarətləri ilə qətlə yetirilib. Qonşuların dediyinə görə Esmira Cəfərova evdə qızı və oğul nəvəsi ilə yaşayıb. Tamella özü isə 282 saylı tam orta məktəbdə rus dili müəllim işləyib. O olan səsini mən eşitməmişəm. Bizə gəlməyib olan səsi düzü. Nə bilim vallaha. Belə eşitdik, belə məhdər qaldı. Belə ziyalı al idi, tərtəmiz. Ay qonşuların dağılırəsin, hələ şey yox idilardı. İlkin məlumata görə hadisə ailə daxili münaqişə zəminində baş verib. Onları Esmira Cavadovanın nəvəsi Tamella Cavadovanın qardaşı oğlu Samirin qətli yetirdiyi deyilir. Hadisəni törətməkdə şübhəli bilinən Samir isə anası dünyasını dəyişdikdən sonra nənəsinin və bibisinin evində yaşamağa başlayıb. Ailə daxili münaqişə zəminində Samir nənəsi Esmira Cavadovanı yemək yediyi zaman bıçaqlayıb. Bibisi Tamella Cavadovanı isə hamam otağının qarşısında öldürüb. Daha sonra şübhəli şəxs paltarlarını dəyişərək evdən qaçıb. Əraziyə Suraxanı rayon prokurorluğunun əməkdaşları cəlb olunub. Hadisənin baş vermə səbəbləri araşdırılır. Şübhəli şəxsin tapılaraq istintaqa cəlb edilməsi istiqamətində iş aparılır.